Çox millətli, çox konfessiyalı Azərbaycanda, Azərbaycanın coğrafi mühitində yaşayan etnoslardan biri də Udilərdir. Udilərin qədim tarixlə mövcud olan öz mədəniyyəti, öz folkloru, ənənəsi, öz mətbəxti və bu gün də Azərbaycanın gözəl bir regionunda, Qəbələ rayonu Niş qəsəbəsində yığcam şəkildə yaşayırlar. Bu gün çox gözəl bir gündür. Milad bayramı keçirilir. Azərbaycan müstəqillik qazanandan sonra Milad bayramı biz 20 ildən çoxdur keçirdirik və bu bayram bütün şərq kilsələrinin bayramı kimi Udilər Alban kilsənin bir dini varislər kimi xristiyan varisləri saxlamış və bugün həmən o bayramı keçirdilər. Bugün Azərbaycanda çox gözəl bir mühit yaranıb, multikulturalizm mühit yaranıb. İslam ölkəsi olsa da dünyəvi bir ölkədir və bu Azərbaycan deməli mozaikada o dinlərin fərqli olan xalqların, konfessiyanın fərqli olan yerdə Udilər özlərini Alban kilsəsinin bir dini varislər kimi Alban kilsəsinin statusunu bərpa eləmək ciddi adım edirlər. Və bugünkü də bayram onunla bağlıdır ki, İsa Peyğəmbərin anadan olan günüdür, İsa Məsihin anadan olan günüdür və bu bayram da biz Udilər qədimdən keçirmişik və bugün də o bayramı bərpa eləmişik, bayramını keçiririk. Bugün Udilərin tarixi çox mövcuddur. Çünki nə qədər tarixi kataklizmə baxma, Udilər öz ənənəni saxlayıblar, öz dillərini saxlayıblar. Və bu çətin də olsa, Udilərin əsas etno-mədəniyyəti saxlamanın ən böyük qüvvəsi ondan ibarətdir ki, Azərbaycanda olan həmən o mühitdir. Azərbaycan xalqının tolerantlığıdır ki, Azərbaycanda gözəl mənzərə bunu yaradıb, gözəl bir palita yaradıb, xalqlar bir yerdə yaşayırlar. Xalqların bir yerdə yaşamağı əsas səbəbi odur ki, bizim həyat tərzimizdir. Həyat tərzimizdir, qədimlə belə yaşamışıq, qədimlə bu tarixi köklərimiz var. Biz baxsaq Azərbaycanın tarixində, deməli, dinlərin demək olar ki, vətənləridir bura. Həm iudaizm, həm xristianlıq, həm İslam. Və bu da bizi birləşdirən ən böyük qüvvə birinci azərbaycançılıqdır. Əsas bizim Azərbaycan deməli mühitidir, Azərbaycan ölkəsidir və burada yaşayan xalqların əsas deməli milli mədəni fəlsəfəsi ondan ibarətdir ki, bizi birləşdirən bizim ölkədir, bizim respublikadır, bizim xalqdır. Bugün Udilər ondan ibarətdir ki, bu tək saxlamaq, mədəniyyətdən saxlamaqdan ibarətdir. Burada söhbət Alman kilsəsinin bir dini varisləri kimi özlərini mövcud olan tarixi vətəndə saxlamaqdır. Və bugün də Azərbaycanda olan gözəl bir mühitdə bu həmən kilsənin deməli bərpa prosesində həmən addımlar ondan ibarətdir ki, məktəblər dərslə keçirir, məktəblə udi dərsi keçirir, dini ibarətlər öz doğma dilində aparırlar, dini deməli ayinləri öz ana dilində keçirdilər, öz əlifbamız var, qədim əlifbamız var, həmən əlifbanın əsasında Udi dili dərsi keçir, deməli, 1-ci, 4-cü, 5-ci sinifə kimi. Əsas məqamlardan odan ibarətdir ki, Udilərin özlərinin etno-mədəniyyəti saxlama hansı səbəblər var? 1-ci, ən böyük səbəb ondan ibarətdir ki, tarixi köklərimiz var. Yəni, mən də qeyd eləmək istəyirəm ki, buranın tarix kökləri ondan ibarətdir ki, bizi birləşdirən həmən o qədimi, deməli, mədəni irsimizdir. Bizim ümumi pirimizdir, ümumi torpağımızdır, ümumi coğrafi mühitdir. Ümumi, deməli, bir-birinə hörmətlə yanaşı, xeyrə, şərə, hüzrə bir-birinə şərik olmaq, toylardan getmək, dilimizi saxlayaq və hörmətlə yanaşmaq. Düzdür, biz fərqliyik. Azərbaycanda xalqların fərqli elementlər ondan ibarətdir ki, dil fərqliyi var, milli fərqliyi var, etno-mədəniyyət fərqliyi var. Amma birləşdirən bölkə bizim Azərbaycandır. Bugün də Azərbaycan dünya miqyasında özlərini bir dünyəvi ölkə kimi mənzərə, xalqın mənzərəsi, xalqın gözəl bir palitranı göstərmək mövcuddur. Çünki burada çoxlu xalqlar yaşayırlar. Biz poli-etnik ölkəyik. Biz, məsəl üçün, biz götürək qonşu ölkəni Ermənistanı mono-etnik ölkədən fərqli olaraq poli-etnik ölkəyik. Burada çox millətli xalqlar yaşayır, çox konfessiyalı xalqlar yaşayır və bugün də Azərbaycan özünü dünya miqyasında, Avropa miqyasında özünü bir, deməli, gözəl bir model ilə çıxır ki, multikulturalizm bugün yaşayır və Azərbaycan bunun üçün gözəl bir baris nümunədir. O baris nümunəsinin içində Udilər xüsusi rol oynayır. Udilər bugün özünü, o, deməli, tarixi Qafqazda olan, tarixi böyük imperiyada maraqlı olan bir yerdə özlərini saxlayıblar. Bu həmən ən böyük bir, deməli, tarixi məqam ondan ibarətdir ki, bu Azərbaycan xalqın bugün həmən tolerantlığıdır, həmən xalqın, deməli,
o termin biraz tolerantlıq, dözümlük kimi yox, xalqın bir-birinə hörmət naminəsinə, dostluq mənasında həmən bu mədəniyyətin ən böyük gücü o idi ki, düzənlikdə etnos öz bütün tarixi mədəniyyət, mədəniyyət irsini saxlayıblar. Bugün Azərbaycan həqiqi mənasında belə bir gözəl adalar kifayətdir. Bugün Azərbaycanda qəbələrə niş qəsəbəsi var, o dilləri yaşayan xalq. Bugün Quba rayonunun, məsəl üçün, qırmızı qəsəbəsi var, hansı fərqli etnos və fərqli, məsəl yahudiləri mən götürürəm. İvanovka var, başqa yerlər var. Çox gözəl mənzərəmiz var Azərbaycanda və bugün də Azərbaycan həqiqi mənasında dünyaya bir mesajdan çıxır ki, həqiqi mənasında multikulturalizm var, yaşayır və bunun alternativi yoxdur. Bunun alternativi nə ola bilər? Ksenofobiya olar. Bunun alternativi ola bilər, müharibə ola bilər. Xalqların bir-birinə toqquşma olar. Amma Azərbaycan bu multikulturalizm göstərdi ki, məsəl üçün, Azərbaycan həqiqi mənasında dünyavi bir ölkədir və burada yaşayan xalqlar öz mədəniyyəti və irsi saxlayıblar. Mən nə deyə bilərəm? Mən deyə bilərəm ki, həqiqi mövcud olan Azərbaycan mədəniyyətinin içində belə gözəl bir xalqların yaşaması bu bizim sərvətimizdir. Böyük sərvət ondan ibarətdir ki, burada dillərin və dinlərin bir vətəni, bir torpağı Azərbaycan qədimlə belə olub da bugün də deməli həmən o mədəniyyəti biz saxlamışıq, həmən gözəl mənzərəni saxlamışıq və bu da Azərbaycanın bir böyük bir sərvətidir bugün. Əgər Azərbaycanı qədimlə tanıyıblar bir neft ölkəsi kimi, bir neftin bir işğal olacaq Bakı ilə həmişə deməli paralel götürüblər ki, neft ölkəsidir. Bugün Azərbaycan dünyaya göstərir ki, tək neftlə biz, sərvətlə biz zəngin deyilik. Burada gözəl bir zəngimiz bizim xalqların bir-birindən dostluğudur. Etno-mədəniyyətin birliyi var və burada məsəl üçün xaricdə bəzi alimlər gəlib burada maraqlananlar elə bir maraqlanırlar, sual verirlər, nətər ola bilər, hansı sualla, elə suallar verirlər ki, onlar üçün biraz çox çətindir onları başa salmaq, nətər ola bilər, bir etnos İslam ətrafında saxlayıb və mədəniyyətdən başqa xristiyanlığı saxlayıb, hansı səbəblər var. Bu səbəb ondan ibarətdir ki, bu Azərbaycanın həmən böyük bir mədəniyyət qüvvəsidir ki və tarix kökləri var. Tarix köklərinin ibarətdir ki, burada, bu torpaqda heç bir vaxt dinlər arasında bir toqquşma olmayıb. Tarixən olmayıb və o antaqonizm olmamaq böyük bir səbəbdir ki, tarixən biz yaşamışıq və hansısa qüvvələr istəyirlər burada milli mədəniyyət arasında toqquşma yaratsınlar, bacarmırlar. Çünki o toxum sala bilmirlər, çünki kökləri yoxdur. O kökü yoxdur bizdə. Qədimdə olmayıb ki, burada bir millət bir-birinə toqquşsunlar, bir xalq bir-birinə toqquşsunlar, ya dinlər arasında bir müharibə olsun, toqquşma olsun. Həmin o tarix köklər bizdə yoxdur. Və o tarix köklər olmaq ondan ibarətdir ki, biz tarixən bir yerdə yaşamışıq və həmin o deməli o mühiti öyrənmək üçün gəlirlər Azərbaycana və Azərbaycan bugün həmin o tarixi həqiqətləri üzə çıxardıb və deyir ki, bəli, bugün biz dünyəvi ölkəyik və bugün biz Azərbaycan deməli inteqrasiya, böyük bir xalqların inteqrasiya olan bir vaxtda, xalqların bir deməli qlobalaşma bir ölkələrdə bu xalq burada yaşayır. Sadəcə Azərbaycanda xalqların bir-birinə mədəniyyətin diffuziyası var, çox yaxınlığı var. Yaxınlığı o demə deyil ki, məsəl üçün, hansı xalqın içinə əriyir. Düzdür, çoxlu bizə elementlər, misal üçün götürək mətbəxti, götürək dilimizdə, çox maraqlı, məsəl üçün, yaxın sözlər var, yaxın mətbəxtimiz var, yaxşı mədəniyyətimiz var, yaxın, deməli, bizdə musiqi var, yaxın bizdə toy ənənələri var, onu saxlayır. Hətta elə, deməli, folklorda və etno-mədəniyyətdə elə bir xüsusiyyət var ki, bugün yenə saxlayıblar, Azərbaycan xalqı, titul xalqı onu itirirlər. Çünki çoxlar xeyli işləri keçirdirlər harada, deməli, şadlıq evlərində. Amma kənd mövzudə belə bir mühitdə mədəniyyəti saxlamaq üçün hansısa mühit olmalıdır. Bugün heç o tərəfdən gözəl mühit yaradıblar və bizdə etnografik muzey də yaradıblar. O etnografik muzeylərdə həm xeyri işləri keçdiririk, həm də o mədəniyyəti saxlamaq üçün bir mühit yaranır. Və çox bir tərəfdən də dildə də götürək, məsəl üçün, o dinlər bugün qədim türk sözlərini çoxunu saxlayıblar, hansı türk xalqlar onları itiriblər. Bu da xalqların diffuziyasıdır, mədəniyyətlərin diffuziyası, dillərin diffuziyasıdır, mətbəxtin diffuziyasıdır, bir-birinə yaxınlıq olmaq onunla ibarətdir ki, hərəmiz bir müsbət deməli etnomədəniyyətin, sonra orada olan mətbəxti, orada olan deməli mətbəxtin reseptoranı bir-birinə, dillərin deməli sözlərini bir-birinə
deməli, həm öyrənilir, həm də onu tətbiq olunur və onun tarixi kökləri öyrənilir və orada olan tarixi, deməli, qədim, deməli, arxaik sözləri bugün saxlayan udilər həmən, deməli, Azərbaycan mədəniyyətinə böyük bir, deməli, zəngin bir, deməli, arxiv materiallar kimi istifadə eləmək olar. Bugün udilər həqi mənasında bir canlı bir, deməli, etno, canlı bir mədəniyyətdir ki, bugün gəlib, xariclər gəlib öyrənirlər. Qədimlə yaşayan bir millət, bir gözəl bir mühitdə Azərbaycanı yaşayırlar. Mənim üçün xoşdur ki, bir məqamları qeyd edeyim ki, burada əsasən bizdə, biz yaşayırıq müsəlman ölkəsində və ən böyük bizim, deməli, müsbət elementlər ondan ibarətdir ki, bizi dəstəkləyən icmalardır burada, Azərbaycan ətrafıdır, Azərbaycan mühitidir. Azərbaycan mühitində olan, deməli, bizə ən böyük hörmət sıravi vətəndaşlardır, Azərbaycan icmanın üzvləridir. Sonra bizə qeyri-hökumət təşkilatlarıdır, hökumət təşkilatlarıdır, şəxsən prezidentin dəstəyi bizə ən vacib elementlərdən biridir. Siz bilirsiniz ki, bizim konfesiya hər il prezidentə, cənab prezident tərəfindən yardım göstərilir və oraya yardım hesabında biz böyük burada tədbirlər keçiririk, konferanslar keçiririk, dərmi masalar keçiririk, bayramlar keçiririk. Bu gündə həmən o bayramı, milad bayramı keçirmək gözəl bir bugün, deməli, bariz bir nümunədir ki, bizim üçün gözəl bir şərait var, o bayramları keçiririk və gələn qonaqlar da, bugün o qədər qonaqlar bizə gəlir, o qədər, deməli, təbriklər var. O, bizim üçün xoşdur ki, bizi əsas odur ki, bizim ətraf mühit bizi dəstəkləyir, ətraf mühit bizi qiymətləndirir bizim işimizi və o şərait ondan ibarətdir ki, xalqın etnomədəniyyətinin, deməli, irsidir. Udillərin tarixi ümumiyyətlə burada qədimdir. Çünki udillərin tarixi, xalq var ki, deməli, bu yerli xalqdır, bu aborigen xalqdır. Bu xalqın tarixi birbaşa Azərbaycanla bağlıdır, bu torpaqla bağlıdır. Qədimlə burada yaşayıblar. Biz əgər baxsaq, qaynaqlara baxsaq, Strabondur, Plutondur, deməli, Yunan, deməli, tarixçilər, Roma yazıcı, Ərəb mənşəyi, deməli, biz baxsaq əgər, deməli, qaynaqlara, tarixən burada yaşayıblar. Tarixən, tarixi vətəni Azərbaycan olubdur, tarixi vətən həmişə bu region olubdur və udilər tarixən bu vətəndə yaşayıblar və bugün də saxlayıblar, yaşayırlar. Bu mədəni irs Azərbaycan zəngindir və bu mədəni irsin bugün Azərbaycan ölkəsi onun varisidir. Alban, deməli, mədəniyyətin, Alban kilisələrin, Alban, deməli, tarixi, deməli, yerləri, Alban tarixi mədəniyyət irsin bugün Azərbaycan torpağı da, mədəniyyəti də, ölkənin də varisi bugün Azərbaycandır. Amma dini varisləri, xristiyan varisləri bugün yeganə bir etnostik udillər saxlayıblar və udillər bugün həmin Alban kilisəsinin varisləri kimi dini varislərdir.